Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ötən sutka ərzində Ukrayna hərbiçiləri Rusiya Silahlı Qüvvələrinin 437-ci təlim alayının və 26-cı tank alayının bölmələrini qismən məhv edib və irəliləyişini dayandırıb. Gündem az xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Həmçinin zenit raket qüvvələri və qırıcı təyyarələr Rusiyanın 14 hava hədəfini, o cümlədən 7 təyyarə, 1 helikopter, 3 boğa və 3 qanadlı raketini vurub. İşğalçılar müharibəni davam etdirmək üçün kəskin kadr çatışmazlığı yaşayır. Rus əskərləri döyüşməmək üçün özlərini şikəst edirlər. Lakin Rusiya Silahlı Qüvvələrinin komandanlığı Suriyadan könüllüləri, çağırışçıları və kursantları, habelə muzluları cəlb etmək üçün gizli səfərbərliyi aparır. İşğalçıların şəxsi heyətinin mənəvi-psixoloji durumu fərarilik və Ukraynaya qarşı müharibədə iştirakdan imtina hallarının sayının artmasına səbəb olur, deyə məlumatda qeyd olunub.